Salam değerli dostlar, değerli müşteriler. Immergaz Yellow Star. Bu Immergaz kombisi kombilərin şahıdır da qardaş. Kombilərin şahıdır. Kombilərin şahıdır deyirlər. Eşitmisiniz belə bir şey? Bakı şəhər ərazisində. Burada yəqin məxfiliyi pozmuş olarıq. Burada bir ərazi var. Bakı şəhər ərazisində bizim sulara, qaza, işığın yanıb sönməsinə xatırladım ki, stabilizator vardı. Dözən, YDLK kombili immer qazdır. Bu da dözür dözməyini. Prosto bu qaza o qədər də tab gətirə bilmir də. İndi bu şahı biz təmizləmiş olacaq. Bax, həmən bu kombilərin şahından söhbət edirik. Yəni. Baxın dostlar. Bax, belə. Hələ içərisinin xəbərimiz yoxdur ki, boruların içərisində nə var. Ərazi də Xətai rayonuna aiddir. Səhv eləmirəmsə, Həzəsonun ərazisi Xətai rayonuna aiddir. Ən çox da bu problem Suraxanı rayonunda rastlaşır. Dəm qazı başlayıb çıxış elədir. Belə dəyərli dostlar, Immerqaz, Baymaq, digər kombilərin təminə ehtiyacı varsa bizə müraciət edə bilərsiniz. Hələlik sağ olun.